Biz hələ ümidliyik. Ümidliyik ki, Ermənistan post-müharibə reallıqlarını nəhayət dərk edəcək, təklif olunan 5 prinsipdən ibarət sülh müqaviləsinə imza atacaq və regionda yeni əməkdaşlıq modeli, davamlı sabitlik, təhlükəsizlik mühiti yaranacaq. Amma hələ ki, hadisələr bunun əksini göstərir. Yəni, İrəvan barış və sülh çağırışlarını hər vasitə ilə ignor edir. 10 noyabr bəyanatında və yekun sülh sənədində əksini tapmayan Qarabağın statusu məsələsini nəyin bahasına olursa olsun gündəliyə gətirməyə çalışır. Miyatsum ideyası artıq tarixin zibilliyinə atılsa da, separatçı törtöküntü və revanşist qüvvələr Qarabağda yenidən destabilliyə çalışır və etnik ermənilərin Azərbaycan cəmiyyətinə reinteqrasiyasına hər vəclə mani olurlar. Nikol Paşinyan hakimiyyəti və dünyadakı erməni lobbisi bugün nəyin bahasına olursa olsun Cənubi Qafqazda yeni müharibə riskini artırmağa çalışır. Və bunun üçün də ən effektiv variant kimi sadə ermənilərdən alət kimi yararlanmaqla güya onların təhlükəsizliyi adı altında qlobal gücləri Qafqaz platformasında üz-üzə qoymağa, bir sözlə bölgəni yeni poligona, müharibə ocağına çevirməyə cəhd göstərir. Qlobal güc dedikdə isə burada bir tərəfdən Rusiya sülh məramları, digər tərəfdən Avropa İttifaqı missiyası, üçüncü tərəfdən kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı, həmçinin dördüncü tərəfdə var, bu da NATO-dur. Bəli, əziz tamaşaçılar, məhz NATO. Ermənistanın əsas hədəfi bu kimi qlobal institutlarla yaxından əməkdaşlıq edərək Qərb-Rusiya ziddiyyətlərini Azərbaycan-Ermənistan sərhədlərinə daşımaq. Rusiya-Ukrayna müharibəsinin coğrafiyasını məhz Cənubi Qafqaz regionundan istifadə etməklə daha da genişləndirməkdir. Vəssalam. O yüzdən də erməni həyasızlığı taktikası işə salınır. Nə edilir? Öncə eko-aktivistlərin etiraz aksiyaları. Bugünsə Laçın-Xankəndi yolunun başlanğıcında sərhəd buraxılış məntəqəsinin qurulması humanitar fəlakət, Qarabağdakı ermənilərin etnik təmizlənməsinə hazırlıq kimi təqdim edilir. Yaxşı, sən burada etnik təmizləmə siyasəti görürsən, Paşinyan. Bir gözlərinə of xala yaxşı-yaxşı bax. Burada yalnız bir dövlət beynəlxalq hüququn norma və prinsiplər əsasında onun ərazisinə keçmək istəyən başqa bir dövlətin vətəndaşlarını sivil qaydada yoxluyur, pasport tələb edir və aparılan yükün nədən ibarət olması barədə suallar verir. Baxış keçirilir. Ermənilər də pasportlarını təqdim etməklə onlara ünvanlanan suallara cavab verir. Apardıqları yükləri göstərir və yollarına da davam edirlər. Yoxsa səni və hay baş bilənlərini dəli edən olur ki, 30 il ərzində gerinə boluna istifadə etdiyiniz, nəinki istifadə etdiyiniz, vəhşicəsinə altını üstünə çevirdiyiniz, taladığınız bu torpaqlarda artıq icazə ilə, nəzarətlə gəzirsiniz. Əlbəttə, elə də olmalıdır. Post-müharibə reallıqlarından biri də məhz budur, Paşinyan. Odur ki, istəsəniz də, istəməsəniz də, qəbul etsəniz də, etməsəniz də, bu reallıqlarla barışmalı və yaşamalı olacaqsınız.